Son vaxtlar ölkə ərazisində ətin qiymətində azalma müşahidə olunmağa başlayıb. Qiymət azalması özünü yalnız mal və qoyun ətində göstərir. Bir neçə ay əvvəl bazarlarda 9-10 manata satılan qoyun əti hazırda 8 manata, mal əti isə 7 manatdan 5-6 manata düşüb. Hamı 50-ci satar. Saat mən qəssəbə 1000 adam, mən tanışın, dostum malını kəsirəm. Elə bilə adamın malını kəsmirəm. Nə mənada? Yəni xahiş edirlər kəsirəm, saxlaya bilmir. Yemləyə bilmir. Bəs yemin qiyməti neçə çıxdı? Yemin qiyməti piresin biri 5 manatdır. Piresi çəksən 10 kilo yoxdur. 10-12 kilodur. Kəpəyin biri 4 manat 50 köpükdür. İçində 15-16 kilodur. Mal saxlayan nə tər saxlamalıdır? Nə var mı? Onun üçün də hamısını saxlayır. Bir çox fermerlərdə apardığımız qısa sorğular zamanı məlum oldu ki, bu il mal və qoyun ətinin ucuzlaşması birbaşa olaraq heyvan yemlərinin bahalaşması ilə əlaqədardır. Belə ki, ötən il 2 manata alınan pres bağlaması bu illər təxminən 5 manata qalxıb ki, bunu da fermerlər ala bilmirlər və sonda isə hər bir fermer əlində olan mal qaranı bazarda satmaq məcburiyyətində qalır. Müşahidələr də göstərir ki, son 2 ayda bölgələrdəki mal bazarlarında təklif-tələb balansını xeyli üstələyib. Başqa sözlə desək, bazarlarda tələb olunandan da artıq heyvan satışa çıxarılır ki, bu da sonda qiymətlərə də təsirsiz ötüşmür. Bundan başqa qiymət amilinə son zamanlar qonşu ölkələrdən, xüsusən Gürcüstandan idxal olunan ət məhsullarının həcminin artmasının da təsir etdiyi bildirilir. Maraqlıdır ki, rayonlarda mal və qoyun ətinin qiyməti ucuzlaşsa da, paytaxtda eləcə də digər iri şəhərlərdə bu müşahidə olunmur. Mütəxəssislər bunu iri şəhərlərdə tələbin təklifdən hələ ki üstün olması ilə əlaqələndirir. Lakin rayonlarda ətin ucuzlaşması uzun müddət davam edərsə, bunun özünün iri şəhərlərdə də göstərəcəyi istisna edilmir. Şəmsistan Fikrətli, Rəhman Məlikov, Dünya TV.